Türbelerimiz, türbelerimiz bu formada dağıdılıb. Ama buranı göstermekte size esas məqsədimiz ve gördüğünüz kimi dini abidədə Allah'ın evinde bak bu qaydada bunların donuz yığmalarıdır. Donuzları belə burada saxlayırlar. Gördüğünüz kimi Allah'ın evinde məsciddə donuz saxlayırlar. Məscidin ətrafında dini kompleks çoxdur. Mən hal-hazırda indi gedirəm hardakı tövlədə, yəni tövlə olaraq istifadə ediblər. Donuzları harda saxlayıblar, həmin yeri də sizə göstərəcəm. Baxın, bu tövlə rəsmən tövlə kimi istifadə olunub. Bu isə ərəb dilində burada yazılar. Yəqin ki, bunu mütəxəssislər oxuyub daha yaxşı rəy verə bilərlər. Amma bütün bunlar hamısı burada Məmər kəndində, məsciddə və onun ətrafında baş verir. Baxın, tam dini bir yerdir. Ərəb dilində yazısı, yenə deyirəm, buranı rəsmən tövlə kimi istifadə ediblər.